Uflometriya haqqında qısaca məlumatlandırmaq istərdim. Uroflometriya nədir? Uroflometriya sidiyin işəmə prosesinin sürətini ölçən kiçik, az invaziv bir diaqnostik müayinə üsuludur. Bu alət necə çalışır? Bu alət kompüterə bağlanmış olan kiçik bir qabdan ibarətdir ki, bu aparata xəstə sidiyini boşaldır. İşəmə prosesi zamanı burada işəmənin sürəti, axını, işəmə prosesinin zamanı və işəmənin həcmi öyrənilərək xəstənin ümumiyyətlə sidik hissəsinin həcmi, sidik hissəsinin funksiyası, işəmə prosesi haqqında ətraflı həkim məlumat toplamış olur. Eyni zamanda uroflometriya sonrasında da həkim təkrar xəstəyə sidik hissəsinin tam boşalıb-boşalmadığını öyrənmək üçün ultrasəs müayinəsi aparır və qalıq sidiyin olub-olmadığını dəqiqləşdirir və bununla da son bir fikir əldə etmiş olur ki, sidik hissəsi tam boşaldı və ya boşalmadı deyə normal sidiyə çıxma prosesinin haqqında məlumat əldə etmiş olur. Uroflometriya hansı qrup xəstələrə və kimlərə aparıla bilər? Bu müayinə üsulu çox bəsit, sadə, az invaziv, ucuz başa gələn müayinə üsuludur. Ancaq bunlar demək olar ki, həm kişilərə, həm qadınlara, həm də kiçik yaşlı uşaqlara da aparıla bilər. Niyə? Çünki kişilərdə prostat vəzi problemləri olan, çətin sidiyə getmə problemləri olan, sidik kanalı darlığı olan qrup xəstələrdə, darlığı düşünülən və ya prostat xərçəngi düşünülən xəstələrdə sidiyə çıxma çətin olduğu üçün uroflometriya edib işəmə prosesi haqqında ətraflı məlumat alınıb müalicə planlanır. Qadınlarda da eyni zamanda yaşa bağlı və ya çoxsaylı doğuşlara bağlı işəmə çətinliyi olan, sidik qaçırması olan, yenə yaşa bağlı sidik kanalında darlıqları olan və yaxud da keçirilmiş əməliyyata bağlı sidik yollarında hər hansı bir anatomik, funksional problemləri olan, eyni zamanda qadınlarda yenə sidik yolu infeksiyasına və ya hər hansı bir sidik hissəsinin funksional pozğunluğuna bağlı hiperrefleksiv və ya atonik sidik hissəsi olan xəstələrə aparıla bilir. Uşaqlarda da bu müayinə üsulu yenə sidik qaçırması olan uşaqlarda, gecə sidik qaçırması olan, sidik hissəsinin həcmi kiçik olan və yaxud da travma keçirmiş, sidik kanalı darlığı olan uşaqlara aparıla bilər. Eyni zamanda sidik hissəsinin nevrogen sidik hissəsi dediyimiz hiperaktiv, hipoaktiv və ya atonik sidik hissəsi olan uşaqlara bu müayinə aparılaraq çox qısa bir müddətdə işəmə prosesi və sidik hissəsinin funksiyası haqqında ətraflı məlumat əldə edib düzgün müalicə başlana bilir.